Biz uzun illərdir ki, Azərbaycanda statistik məlumatların, göstəricilərin təhrif olması siyasətini görürük. Yəni bu təhrif olması deyil, bu artıq bir sistemik siyasətdir. Dönə-dönə təkrar olunan bir siyasətdir. İstər bu istehlak zənbili olsun, istər işsizlərin sayı olsun, istər ümumiyyətlə əhalinin sayı olsun, Azərbaycan paytaxtında nə qədər yaşayır, başqa bölgələrində və s. və ilaxır. Yəni bu göstəricilərin təhrif olması barədə nə qədər danışmaq olar. Amma bugün əslində həqiqət anıdır. Yəni siz real işsizlərə kömək etməlisiniz. Özünüzün uydurmuş olduğunuz 5% işsizə yox. Və bu baxımdan bizim axı Azərbaycanda qeydə alınma yaxın vaxtlarda keçirilib. Yəni o qədər üstündən çox keçməyib. 10 milyonlarla dollar vəsait sərf olunub. Mən hələ də başa düşə bilmirəm ki, bu qeydə alınmaya nəyə görə bu qədər vəsait sərf olunmalı idi. Amma hər halda əgər yəqin ki, o dürüst aparılsaydı, bugün işləri təşkil etmək, az həm yardım səylərini, həm iqtisadiyyatın çökməsinin qarşısını almaq, after effect işləri üçün səyləri səfərbər etmək daha asan olardı. Razısınızmı bundan? Doğrudur. Əhalinin siyahıya alınması ötəlinin oktyabr ayının birindən onuna kimi həyata keçirilibdi. Yəni, əslində bu Ərəfədə əhalinin siyahıya alınması ilə əlaqədar həyata keçirilən fəaliyyətlərdən kifayət qədər bəhrələnmək olardı. Əgər düzgün siyahıya alınma həyata keçirsəydilər. Xatırlayırsınızsə, yəqin ki, dinləyicilər də yaddaşından silinməyibdi. O zamanlar biz elə bu studiyadan dəfələrlə bu məsələni qaldırdıq. Hətta dinləyicilərimizi də dinlədik ki, onlara gəliblərmi, qapılarını döyüblərmi, onları siyahıya alıbmı, onları sayıblarmı? Bəlli oldu ki, elə Azərbaycanda çox əhali ümumiyyətlə bu siyahıya alınmadan kənarda qalıb, onları saymayıblar. Bu siyahıya almaq üçün 23,2 milyon manat Dövlət Statistika Komitəsinə vəsait ayrılmışdı və bununla bağlı fərmanı ümumiyyətlə 2 il əvvəldən vermişdilər. Statistika Komitəsi Prezident fərmanını nəzər alaraq 2017-ci ildə verilmişdi, hazırlaşmalı idi və 10 gün ərzində bu işi başa çatdırmalı idi. Həmin o siyahıya almanın anket məlumatları ilə mən tanış olmuşdum. Anket məlumatlarında işsizlər barəsində məlumat tələb olunurdu, yoxsullar barəsində məlumat tələb olunurdu, ailənin gəlirləri barəsində, xərcləri barəsində, alışları barəsində. Yəni bütün məlumatları həqiqətən o siyahıya alma ilə toplayıb bir yaxşı bir belə deyək ki, informasiya bankı yaratmaq mümkün idi. Amma bu hakimiyyət məhz o korrupsiyaya görə, məhz o yaratmaz idarəçiliyinə görə və bu işin düzgün təşkil olunmamasına görə, hətta ictimaiyyətin narazılığına baxmayaraq, təpsisinə baxmayaraq, o məsələyə bir dəfə də olsun sonradan qayıtmadılar və bu məsələyə münasibət bildirmədilər ki, əksəriyyət deyir ki, mənlə heç bir ünsiyyət olmayıbdı, heç bir sorğu keçirilməyibdi. Yenə də elan elədilər ki, Azərbaycan əhalisi siyahıya alınmaya görə bu qədərdir və bu əhalinin bu qədər hissəsi deyək ki, yoxsuldur və bu qədər hissəsi işsizdir. Və məlum oldu ki, siyasi məqsədlər üçün istifadə elədiyi rəqəmlərdə bir dəyişiklik yoxdur. İşsizlərin sayını 4,8% göstərdilər, yoxsulların sayında 5,1% göstərdilər. Yəni, biraz əvvəl siz Dünya Bankinin də göstəricilərini açıqladınız, görürsünüz, Dünya Bankinin yoxsul göstəricisi ilə rəsmi göstərici arasında 6 dəfə fərq var. İşsizlərin sayına gəlincə ilə bu günləri biz bir daha gördük ki, nə qədər kütləvi işsizlər yaranıbdır və onlar müraciət ediblər, Əmək və Əhalinin Sosial Müdafiəsi Fondunun deyək ki, elektron müraciət portalı çöküptür. Hələ hamının evdə interneti yoxdur, hamının imkanı yoxdur ki, ora müraciət eləsin. İşsizlərin bir çox ümumiyyətlə internetsizdir, heç o müraciət formasından da xəbərsizdir və bu qədər işsizlərin mövcud olduğu bir yerdə birinci sual ondan ibarətdir ki, biz nə qədər adama yardım eləməliyik, nə qədər yoxsulumuz var, nə qədər işsizimiz var. Və mən inandırım sizi ki, sabahları İlham Əliyev deyək ki, Dövlət Statistika Komitəsinin sədri Tahir Budaxlını və yaxud da Mərkəz Seçki Komissiyasının sədri Məzahir Pənahovu çağırsa, desək ki, Azərbaycanda 18 yaşından yuxarı olan əhalin sayı nə qədərdir? Hərəsi bir rəqəm deyəcəklər. Çünki Azərbaycanda hətta seçki siyasi da göstərdi ki, əhali düzgün sayılmayıbdır. Əhalinin sayı ilə bağlı bu adamlarda, ölkənin rəhbərində dəqiq məlumat yoxdur. Çünki ölkədə əhalini düzgün saymaq üçün 10 ildən bir dəfə keçirilən əhalinin ümumi siyahıya alınması kampaniyası var idi ki, ötəlin oktyabr ayından birindən onuna kimi təsadüf eləmişdi. Onu düzgün biz təşkil eləsəydik, bu günlər o sualları cavablandıra bilərdik. İnandırım sizi ki, bu sualların bugün Azərbaycanda cavabını verən, tapan bir adam yoxdur. Və yaxud da sabahları İlham Əliyev çağırsın,
Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevi, Dövlət Statistika Komitəsinin sədri Tahir Budaqlını soruşsun ki, Azərbaycanda nə qədər işsiz var, Azərbaycanda nə qədər yoxsul var. Yəni, gerçəyi bunu rəsmi olaraq demirəm. Gerçək olmasını özləri bilməlidirlər ki, düzgün siyasət yeritsinlər. Ən azı bilsinlər ki, bizim apardığımız deyək ki, bu yardım siyasəti işsizin neçə faizini əhatə edəcək, yoxsulun neçə faizini əhatə edəcək və mən 100% əminəm ki, onların da hərəsi bir rəqəm deyəcək, onların da rəqəmləri üstə düşməyəcək. Çünki gerçək olaraq bunun nə qədər olduğunu indiyə qədər də müəyyənləşdirməyiblər. Baxmayaraq ki, Dövlət Statistika Komitəsi ev təsərrüfatlarının büdcə müayinəsini keçirir, əmək müayinəsini keçirir, amma yenə də ortalıqda bir dəqiq və gerçək bir rəqəm yoxdur. Ona görə də bu aparılan siyasət də, bu yardım da, bu həyata keçirilən tədbirlər də heç vaxt effektli ola bilməz. Birinci, çünki uçot olmalıdır, qeydiyyat olmalıdır, statistik olmalıdır və ölkədəki mövcud korrupsiya da imkan vermir ki, Azərbaycanda hətta əhalini düzgün saysınlar. Hələ mən başqalarını demirəm. Təşəkkür edirəm. Mən çox gözəl xatırlarım. Əslində biz zəngləri də qəbul edirdik və zənglərdən bir nəfər də bizə demədi ki, mən prosesdə iştirak etmişəm, mənim qapımı döyüblər, mən anket doldurmuşam və s. Güldəkin xanım? Sevinç xanım, mən onu hatırlayıram, bəli. Və eyni zamanda hatırlayıram 80-ci geçirilən o sovet dövründə son əhalinin siyahıya alınmasını çox yaxşı xatırlayıram ki, necə qapı-qapı gəzib insanlara suallar ünvanlayırdılar, insanlarla intervyular keçirirdilər və baxmayaraq sovet hakimiyyətinin son illəri idi. Dövlət idarə etməsində desentralizasiya olmuşdu, kifayət qədər zəiflik var idi. Bütün bunlara baxmayaraq çox ciddi bir üzr istəyirəm, nəzarət sistemi var idi və ondan sonra əslində biz belə bir ciddi əhalinin siyahıya alınmasını görmədik və burada maraqlı bir məsələ var. Yəni, iki dövlət orqanının göstəricilər arasında böyük ziddiyyət var ortada. Mərkəzi Seçki Komissiyası ilə və Dövlət Statistika Komitəsinin göstəricilər arasında fərq var və mən bildiyimə qədər Mərkəzi Seçki Komissiyasında seçicilərin sayı 2 milyon nəfər daha az göstərilir. Yəni, deməli, Statistika Komitəsinin məlumatlarına görə. Və nəzərə alsaq ki, Mərkəzi Seçki Komissiyasında göstəricilər daha ağla batandı. Çünki ən azından orada bir sistem var. Ölkə vətəndaşlarının, seçicilərinin deməli onlayn izləməsi sistemi var və istənilən Azərbaycan vətəndaşı istənilən vaxt MSK-nın saytındakı həmin o sistemə girib 18 yaşından yuxarı olan insanların axtarışını həyata keçirə bilər. Düzdür, orada da nöqsanlar var. Məsələn, artıq vəfat etmiş insanların adları var o siyahıda, hansılar ki artıq vəfat ediblər, ancaq seçki komissiyaları üçün hələ də yaşayırlar. O, Qazaqdakı seçkidə deyildiyi kimi. Səməd Seyidov məşhur seçkisində olduğu kimi o sizin üçün ölüb, bizim üçün yaşayır. Belə faktlar var. Belə faktlar faktlar çoxdur. Amma bunun dışında heç olmasa azdan çoxdan ümumi təsirat salaşa bilir. Ancaq bu statistika komitəsinin rəqəmi mən əminəm ki, şişirdilmədir, mən əminəm ki, pripiskadır. 10 insan ölkədə ola bilməz, yəni qədər insan ölkədə yoxdur. Ölkələrdə miqrasiya etmiş insanların sayı çoxdur, xüsusilə Rusiyada olan miqrantlarımızın sayı çoxdur. Və bu doğrudan da bilirsiniz, utanc verici bir hadisədir ki, ölkənin bu qədər dursları olur, ölkənin imkanları olurlar, fəxr edirlər, 2 milyard ehtiyacımız var. Bu ölkə vətəndaşlarının ümumi elektron sistem yaratmayanların hamısında bu sistem mövcuddur. Yəni, söhbət təbii ki, Bangladeşdə olmaya bilər və ya Pakistanda olmaya bilər, amma söhbət az və ya çox dərəcədə yəni, ictimai rifaha qovuşan və təqinin sığal çəkdiyi ölkələrdən bu ölkələrin hamısında, ən azı yəni Gürcüstanda, Ermənistanda da belə bir sistem var və ölkə vətəndaşı
əməkdaşların hamısının göstəriciləri o sistemə daxil olur. Onların şəxsi göstəriciləri, onların hətta biometrik göstəriciləri, onların vergi statusu, onlar nə qədər vergi ödəyirlər, onların vəziyyəti necədir və məhz belə bir sistem Rusiyanın özündə belə sistem var. Və tutalım ki, nə olur ki, Almaniyada dövlət qərar verir ki, məsələn 800 milyard və ya artıq Almaniya 1.2 trilyon pul xərcləyir. Qərar verən kimi 2 günün ərzində vətəndaşların da bank hesabına oturur vəsaitlər. Deməli biznes strukturlarının, müəssisələrin də hesablarına, yəni hüquqi şəxslərin, həm fiziki, həm hüquqi şəxslərin hesablarına vəsait oturur. Çünki ölkə bunu sistemləşdirib, hər orada konkret olaraq deməli göstəriciləri var. İnsanlar istədikləri halda hətta səsləmə prosesində belə onlayn edə bilirlər. Yəni də vacib deyil, onlar gedib seçki günü bilavasitə seçki məntəqəsində iştirak etsinlər. Onlayn səs vermələr belə həyata keçirir. Və ölkədə vətəndaşların normal bir qeydiyyat paşotu, uçotu var. Bizdə 190 manat paylayacaqlar insanlar. Hələ də sosial müdafiə fonunda başını itirib. Nazirlik başını itirib. Deməli, aprel ayının birindən qədər 9 gün ərzində 1 milyondan artıq müraciət olub o sayta, qeydiyyatdan keçmək məqsədi ilə. Günə 1 milyon yarımdan çox müraciət düşür. Yəni 13 milyon yarımdan çox müraciət olub və məhz buna görə də o sayt çökür. Yaxşı, ölkədə 13 milyon yarım insan ora müraciət edibsə, qoy bir adam lap 15 dəfə müraciət eləsin. Yəni demək, ən azı bir 700-800 min insan ora müraciət edir, çünki onun ehtiyacı var, çünki vəziyyəti ağırdır. Və siz bunu vaxtında niyə sistemə salmamışsınız? Niyə ölkə insanlarının göstəriciləri ilə bağlı normal ölkədə ümumi bir elektron sistemi yoxdur ki, Rusiyada olduğu kimi, Gürcüstanda, Ermənistanda olduğu kimi ki, yəni bütün problemlər də normal bir qaydada həll olunsun. Yəni əhalinin siyasi alınmasına bağlı anketi mən də görmüşdüm. O qədər suallar var idi, o qədər detallı suallar var idi. Əgər doğrudan da normal bir şəkildə həyata keçirilsəydi, bilirsiniz, ciddi bir elmi araşdırma üçün bir mənbə rolunu oynaya bilərdi. Yəni ölkədəki insanlar, ölkənin demoqrafik durumu haqqında, ölkənin iqtisadi, sosial vəziyyəti ilə bağlı, insanların deməli təhsil durumu ilə bağlı, işsizliklə bağlı bütün sferalar üzrə orada ciddi bir mənbə rolunu oynayır. Material var. Amma nə yazıq ki, heç kim, yəni nə qohum əqrəbi arasında, nə tanış bir iş arasında, çox adamdan soruşdum mən onu o zaman, demək olar ki, heç kimə deməli bu sorğu ilə bağlı müraciət etməmişdir və bu nəticə itibarilə bilirsiniz, çox böyük strateji baxımdan, ölkənin maraqları baxımdan çox böyük bir boşluqdur. Azərbaycanın 20% işğal altında olan bir ölkədir. Bu ölkədə əhalinin statistikası, əhalinin demografik durumu haqqında informasiya, əhalinin digər bütün informasiyalar, insanların sosial durumu haqqında, işsizliklə bağlı bütün məlumatlar ilə hökumətində olur. Hökumət bilməlidir ki, nə qədər insan ölkədir, nə qədər insan məşğuldur, nə qədər insan işsizdir. Yəni, bütün bu məlumatların hökumətdə olması bu strateji önəm daşıyan bir məsələdir və nə yazıq ki, Azərbaycanda bunun nə elektron sistemi yadılıb, nə normal bir deməli, səs deməli sorğu həyata keçirilib və bunun nəticəsində də yəni biz bugün də hələ bilmirik ki, konkret ölkədə nə qədər əhali var, ölkədə hansı yaş qrupuna aid olan nə qədər insan var, uşaqların sayı nə qədərdir, sayı nə qədərdir, işləyən əhalinin sayı nə qədərdir. Bununla bağlı bizim heç bir məlumatımız yoxdur və sadəcə olaraq gələcək mallar üzərində danışırıq. Aydın hükümətin dediyi o 1-2 göstərici Səsdə problem var. Təşəkkür edirəm sizə, Gültəki xanım. Qubal bəy, nə siz deyirdiniz? Əslində demək istəyirdim ki, bu birinci növbədə hökumətə kömək eləyə bilərdi. Əgər həmin əhalinin siyahı alınması düzgün keçirilərdirsə, həmin baza məlumat yaradılardırsa, bugünlər Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri və başqası oturub bilgisayarın qabağında bir dənə komanda verməklə orada çıxardı ki, işsizlər nə qədərdir, ünvanları hardadır,
Və eyni zamanda yoxsullar nə qədər, divanları hardadır. Heç o müraciətə də ehtiyac qalmaz. Normal hökumət elə eləyir. Normal hökumət özü götürür onların siyasını və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin özünün böyük bir personalı var. Bilirsiniz ki, hər rayonda onun nümayəndəliyi var, ofisi var və həmin adamlar vasitəsi ilə də deyək ki, həmin siyahı vasitəsi ilə də lazım olan pul yardımı da, lazım olan ərzaq yardımı da birbaşa evə çatdırmaq mümkün idi. Yəni bunu çox qısa bir zamanda o sistem qurulsaydı, söhbət informasiya sistemindən gedir və o sistem çərçivəsində çox qısa bir zamanda özləri müəyyənləşdirib, özləri də bilərdilər ki, kim onları aldadıb, kim onlara yalan danışır, kim onlara düz danışır, hər şey göz qabağında olardı. Yəni ki, birbaşa hesab edirəm ki, oradan çıxış eləyərək bu işi bugünləri görmək həm də hökumətin özünə lazım idi, onun işini asanlaşdıra bilərdi. İndiki halda görürsünüz, nə qədər pis vəziyyətdə qalıblar. Müraciətləri belə qeyd almaq imkanında olan bir infrastrukturu da yoxdur, bir sistemi də yoxdur. Digər bir tərəfdən, məsələn, bizə də sual oluna bilər ki, əgər ölkədə əhalinin sayı düzgün bilinmirsə, biz onda hansı əsasından ölkədə deyək ki, neft fondunda və yaxud da başqa yerlərdə olan valyuta ehtiyatlarının sayı barəsində hakimiyyətin dediklərinə inanmalıyıq. Bəlkə də orada da deyilənlər hamısı bu əhalinin sayı kimi saxta rəqəmlərdir. Və ona görə də bayaqcı söhbətimizə yenə qayıdıram ki, çox əhəmiyyətli məsələ təbii ki, ictimaiyyətin nümayəndələrinin təmsil olunmasıdır. Təsdiq eləsinlər ki, doğrudan deyək ki, neft fondunda bu qədər pul varmı? Doğrudan Azərbaycanda bu qədər işsiz varmı? Bu qədər Azərbaycanda yoxsul varmı? Və bunu bilmək üçün də ilk növbədə biz həm bu prosesdə deyək ki, siyahı almada, həm də ki, iştirakçılıq prosesində əhalinin iştirakına nail olmalıyıq, dövlət orqanlarının işini düzgün təşkil eləməliyik. Mən də bir daha demək istəyirəm ki, çox təəssüf ki, belə şansları biz vaxtında dəyərləndirmirik. İndirə gəlib böhranla üzbəyüz qalmışıq və indiki halda mən sizə deyim ki, ən çox fayda verəcək bir orqan məsələ bu internet xidmətlərdir, onlayn belə deyək, müraciət formalarıdır. Bu günlərdə baş verənlər də onu göstərdi ki, Azərbaycan hakimiyyəti məsələ korrupsiyaya görə, rüşvətxorluğa görə, vəsaitin düzgün xərcləmədiyinə görə, mən biləm ki, 100 milyonlarla pul ayırıblar, məsələn, elektron hökumət portalının istifadəyə verilməsinə, ayrı-ayrı nazirliklər orada nə qədər pul götürüblər və bugün də bəlli olur ki, bir balaca müraciət edənlərin sayı çox olanda sistem çökür. Təşəkkür edirəm, Sir Qubat bəy. Eyni zamanda mənim gözümə Dünya Səhiyyə Təşkilatının bir məlumatı diqqətimi cəlb etdi. Bildirilir ki, Azərbaycan 17 ölkədəndir ki, Dünya Səhiyyə Təşkilatına kömək üçün müraciət edib, yəni tibbi vəsaitlərin, laborator analiz kitlərinin alınması üçün və artıq birinci partiya göndərilib və ikinci partiya göndərilmək üzrədir. Amma bilirsiniz, mən düşünürəm ki, yəqin ki, bu hər şeyin ki, Azərbaycan rəhbərliyi bu barədə bizə məlumat verməsə də, amma hər halda bu başa düşüləndir və mən indi hal-hazırda kreditlər üçün müraciətlər də düşünürəm. Yenə də hələ ki, biz dünya Beynəlxalq Valyuta Fondunda o 90 ölkə artıq müraciət edib, hələ adı açıqlanan ölkələr arasında hələ Azərbaycana mən rast gəlmədim. Amma bu zərurət yəqin ki, vardır, qaçılmazdır ki, kredit üçün müraciət etmək, yardım üçün borca girmək. Belə bir şəraitdə də Azərbaycan rəhbərliyi gündə bir nəfəri türməyə basır, birini dəlixanaya göndərir, bir Facebookda yazdığına görə məhkəməyə çıxardır, 30 sutka inzibati əbs kəsər. Yəni, bunlar necə təsirləndirmiş olacaq? Əgər ölkə doğrudan da borca gedirsə, borc alma, axı həmin o borclar ölkədəki demokratik vəziyyəti də nəzərə alır. Yoxsa mən səhv edirəm? Baxır banklara, məsələn, Avropa Yenidən Qurma və İnkişaf Bankının nizamnaməsinin birinci maddəsində borcların verilməsində həmin ölkədə fikir pluralizminin və ümumiyyətlə siyasi azadlıqların vəziyyətini dəyərləndirmək tələb olunur və borc verilməmişdən əvvəl Avropa Yenidən Qurma və İnkişaf Bankının xüsusi missiyası sürədə siyasi dəyərləndirmə hesabatını hazırlamaq üçün ölkəyə gəlir, görüşlər keçirir, vəziyyəti öyrənir, dəyərləndirir, ondan sonra deməli onlar qərar verirlər və dəfələrlə də tənqid olunublar ki, Azərbaycan kimi ölkələrə borc vermək düzgün deyil, çünki orada sizin nizamnamada nəzərdə tutulan deyək ki, fikir pluralizmi, ümumiyyətlə siyasi azadlıqlar məsələsində problemlər var. Və onların yanaşmasında da fərqlilik görsənir. Məsələn, onlar Türkmənistanda borc məsələlərinə görə məhdudiyyət qoyublar. Məhz o səbəbdən. Amma Azərbaycanla əməkdaşlıq eləyirlər. Azərbaycan hakimiyyəti də kifayət qədər həmin fondun deyək ki, vəsaitlərindən də faydalanır. O cümlədən Cənub Qaz Dəhlizi layihət çərçivəsində də xeyli kreditlər götürdülər. Bu ki, qaldı Beynəlxalq Valyuta Fonduna. Beynəlxalq Valyuta Fondu bu məsələləri
nəzərə ala bilər və bu artıq indiki halda başa düşürük ki, burada siyasi tərəfləri var məsələnin, amma Beynəlxalq Valyuta Fondudur, Dünya Bankıdır. Bunlar daha çox Amerika Birləşmiş Ştatlarının xəzinədarlıq idarəsinə bağlı olan təşkilatlardır. Yəni burada siyasi qərarların verilməsində həm də Beynəlxalq Valyuta Fondunda, Dünya Bankında iştirak edən güclü dövlətlərin, onların iştirakı bilirsiniz, həm də o pay iştirakına görə fərqlənir, səs vermək hüququ da ona görə müəyyənləşdirilir. Ondan asılıdır. Və indiki halda nəzərə alsaq ki, bu qlobal pandemiyadır və inanmıram ki, bunun əsasında qərarlara hansısa bir siyasi təsirlər olsun. Çünki Beynəlxalq Valyuta Fondu elan elədi ki, əvvəl fövqəladə fond üçün 50 milyard, sonra onu 100 milyarda qaldırdılar. Ondan sonra isə elan elədilər ki, 1 trilyonda kredit. Yəni bu 50-100 milyard dediyim birbaşa yardımlardır. 1 trilyon isə söhbət kredit vəsaitlərindən gedir. Amma nəzərə alsaq ki, Beynəlxalq Valyuta Fonduna bu ərəfədə müraciət edənlərin sayı çoxalacaq. Çünki artıq 90 ölkə müraciət edibdir və yəqin ki, hələ bundan sonra da davam olacaq. Çünki Beynəlxalq Valyuta Fondunun ümumiyyətlə üzv ölkələrinin sayı 189-dur. Və Beynəlxalq Valyuta Fondunun açıqlamasına görə 189 ölkənin 170-ində 2020-ci ildə tənəzzül görsənir. Və tənəzzül görsənirsə, deməli, Beynəlxalq Valyuta Fondu hətta fikirləşirdi ki, inkişaf etməkdə olan ölkələr üçün kredit portfelini biraz daha artırsın. Çünki müraciətlərin sayı getdikcə çoxalır. O halda təbii ki, Beynəlxalq Valyuta Fondu da belə deyim ki, sonsuz olaraq bunu artırmaq imkanlarına malik deyil. Ola bilər ki, belə meyarlar da onların qərarlarına təsir göstərsin. Amma mən inanmıram ki, hələ ki Azərbaycan müraciət eləsin, amma bildiyim qədər məsələn bizim bölgədən Qırğızstan müraciət eləyib, ona dəstəklə bağlı qərar veriblər. O cümlədən eşitmişdim ki, mən İran hökuməti də Beynəlxalq Valyuta Fonduna kredit üçün müraciət eləyibdir. Hər halda, məsələn, bir var sanksiya altında olan ölkə, bir də var sanksiyasız ölkə. Yəqin ki, əgər bu qədər rəqabət güclüdürsə ki, hansı hökumətə vermək və bu hökumət korrupsionerdir, bu hökumət transparentdir, bu hökumət sanksiya tədbiq olunur, çünki öz vətəndaşlarını türməyə atır, digəri isə daha rəqabətə qabiliyyəti var. Yəqin ki, hansısa məqamda bunun əhəmiyyət kəsb edə bilər. Doğrudur. Doğrudur. Yəni, müəyyən müzakirələrdə təbii ki, bunu nəzərə alacaqlar və alırlardı. Təşəkkür edirəm. Gültəki xanım? Təbii ki, Sevinç xanım, burada həm də ölkənin resursları da düşünürəm, rol oynayır. Yəni, əgər Azərbaycanın neft fondunda vəsait varsa və deməli, o beynəlxalq deməli, biznes qurumlarında, beynəlxalq təşkilatlarda, tam ki, valyuta fondunda vəsaitlər indi 1 trilyondan söhbət getdi, kreditləşmək üçün ayrılan vəsaitdən qeyd edildi. Yəni, bu qədər vəsait varsa o və dünya ölkə, 90-dan çox ölkə müraciət edibsə, bu zaman ölkələri nəzərə alarkən onların resurslarını, imkanlarını da nəzərə alacaqlar ki, məsələn, hansı ölkənin daxili resursları var, öz imkanı hesabına insanlarına yardım eləyə bilər, kömək eləyə bilər. Yəni, Azərbaycanın əgər bir tərəfdən siyasi rəhbəri elan edirsə ki, bizim 52 milyard dollar valyuta ehtiyatlarımız var, biz belə zəngin ölkəyik, bizim pulumuz çoxdur və bundan sonra da gedib kreditləşmək üçün küllü miqdarda pul istəyəcəksə. Amma bunu bizə deyə bilir də, Güldəkin xanım. O axı Dünya Bankına bu yalanı deyə bilmir. O bizə deyir də. Ona görə də. Orada bilirlər ki... Dünya Bankının da imkanları, yəni 50 qolu məhduddur, o da 90-dan çox ölkənin problemlərini araşdırır, onlara kömək etməlidir və aydındır ki, prioritetləri burada müəyyənləşdirərkən bu faktor nəzərə almalıdır. Biri var, məsələn, heç bir imkanı olmayan, heç bir resursu olmayan Gürcüstan müraciət etsin, valyuta ehtiyatları çox məhdud olan Gürcüstan müraciət etsin və eyni zamanda demokratiya sahəsində, söz azadlığı sahəsində, demokratik indekslərdə, indeksləri çox yüksək olan bir ölkə müraciət etsin və hamı da gördü ki, Gürcüstan öz valyuta ehtiyatlarının əhəmiyyətli bir hissəsi qədər insanlara yardım etdi bu kriz dönəmində, pandemiya dönəmində. Və biri də var ki, Azərbaycan kimi bir dövlət hansısın ki, 50 milyard, 52 milyard özün dediyi kimi rezervləri var. İndi təbii ki, bu rəqəm azalıb bu son bir ay ərzində. Deməli, rezervləri var və eyni zamanda yəni, bütün bu ölkələrlə, qonşu ölkələrlə müqayisədə vətəndaşlarına çox az bir məbləğdə pul ayırır, adam başına 60 manat ətrafında yardım edir insanlara, cəmi 600 milyon bugünə qədər onlar vəsaitin ayrılması gerçəkləşib, digər söhbətlər hələ ki söz olaraq qalır
Aydındır ki, o beynəlxalq təşkilatlar da bu zaman, yəni götür-qoy edərkən, hansı ölkələrin daha çox acil ehtiyacı varsa, onu nəzərə alacaqlar. Bilirsiniz, bundan öncə dünyada vəziyyət başqa idi. Bundan öncə o Beynəlxalq Valyuta Fondunun lüksu var idi ki, tutalım ki, fikirləşirdi ki, hə, Azərbaycan daha zəngin ölkədir, neft ölkəsidir, mən ona pul verim, yəni o vəsaiti qaytarmaq ehtimalı daha yüksəkdir. Ona görə də belə ölkələrə daha inamlı bir şəkildə pul ayıra bilirdilər. Amma indi prioritetlər dəyişir, baxı. İndi 90 ölkənin insanı aclıqla üz-üzədir. Dünya üzrə 400 milyon, 500 milyon insanın ac olması ilə bağlı da, deməli, statistik var. Bəli, proqnozlar var və belə vəziyyətdə aydındır ki, orada prioritetlər müəyyənləşdirərkən ölkənin daxili resursları mütləq rol nəzərə alınacaq və bu bir daha onu göstərir ki, Azərbaycan hakimiyyəti, yəni gec və ya tez o resursları bu xalq üçün xərcləməlidir. Əslində, çox vacib bir sual ortaya çıxır. Qubadam, üzr istəyirəm sizin sözünüzü kəsdiyimə görə, amma sizinlə söz verəcəm. Yəni, faktiki olaraq o yalanlar ki, var idi, bax, bizdə 5%-də cəmisi işsiz, bizdə istehlak zənbili bu qədərdir, orta aylıq əmək haqqı bu qədərdir və s. Hamı kef eləyir, adamlar firavan yaşayır və s. Bax, indi gəlmişik, həqiqət anıdır da, bax, aclıq, kütləvi aclıq, çox böyük bir yoxsulluq, adamlar evdə oturub, yeməksiz, çörəksiz. Bax, indi kömək almaq üçün bu necə təsirləndirəcək? Hər halda 5% də işsiz, nəyə görə deyək ki, Dünya Bankı sənə pul verməlidir, o Afrikada 30% işsiz olan ölkəyə verməməlidir. Bax, bu həmin o yalanlar. Yaxud deyir ki, bizdə 50 milyard bizim xarici rezervimiz var da. İndi, əslində biz bilirdik ki, orada heç vaxt 8 milyarddan çox olmayıbdır. Yəni, bax, bu deyir ki, həssə 50 milyarddır, get 50 milyardını xaricdə öz vətəndaşıqa kömək elə. Bax, bu necə olacaq? Bu vəziyyətdən çıxış yolu. Həmin o yalanlar necə təsirləndirmiş olur ölkənin? Burada bir maraqlı məsələni də xatırladacağım. Deməli, səhv etmirəmsə, deməli, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri də Sahil Babayev bunu demişdi. Deyir, insanlar bizdən, bizi təbii ki, 5-ci kolonu nəzərdə tutaraq deyir ki, bizdən pul tələb eləyirlər ki, deməli, neft fondunu xərcləyək cəmaata və onlar istəyirlər ki, biz bütövlükdə neft fondunu xərcləyək, qutaraq və bununla da Azərbaycan dövləti süqut etsin. Belə bir fikir səsləndirmişdi. Yəni, belə çıxır ki, neft fondu olmayan dövlətlər və neft fondunda 50 milyard, 43 milyard pulu olmayan dövlətlər süqut edirlər. Yəni, dövlətin mövcudluğu, bax, Azərbaycan hakimiyyətinin təfəkkürünə baxın. Bunlar gerçəkdən də özlərinin bütün mövcudluqlarını o fonda bağlayıblar. Özlərinin o təhlükəsizlik kəməri olaraq, təhlükəsizlik yastıq olaraq ki, fikirləşirlər ki, o fond varsa biz də varıq, o fond olmasa. Və deyir ki, biz istəyirlər ki, müxalifət istəyir ki, biz o pulu xərcləyək qutaraq və biz o pulu xərcləyək qutaran kimi dövlət süqut etsin. Demək, o pulu orada qutaranda Azərbaycan dövləti süqut edəcək. Bu məntiqi necə qəbul etmək olar? Axı siz özünüz deyirsiniz ki, Azərbaycan dövlət müstəqilliyi dönməzdir, əbədidir. Yaxşı, bu əbədi və dönməz olan dövlət müstəqilliyi bir neft fonduna bağlıdırsa, oradakı 40 milyard vəsaitə bağlıdırsa, onda bunu necə qəbul etmək olar? Yəni, bax, bu qədər onlar öz təhlükə, narahatlıqlarını, öz həyəcanlarını ifadə edirlər ki, yəni onların bütün mövcudluğu fonda bağlıdır. Fond qutaranda bunlar da artıq duruş gətirə bilməyəcəklər. Və bu baxdan haqlısınız Sevinç xanım, öz deməli o yalançı statistikasının indi əsrinə çevriliblər. Yəni sizin 4,8% işçiniz varsa biz niyə sizə yardım etməliyik? Sizin bu qədər neft fondunda vəsaitiniz varsa biz niyə yardım etməliyik? Və yeri gəlmişkən bir misal var, deyir, elin sözü əvvəl axır düz olar. Azərbaycanda bir sorğu keçirin Sevinç xanım, sizdə bu yaxşı alınır. Məsələn, soruşun insanlardan ki, siz düşünürsünüzmü ki, Azərbaycan neft fondunda 43 milyon nə qədər vəsait var? Belə bir sual verin ki, 43 milyard vəsait var və məsəl üçün 13 milyard nə qədər? Mən əminliklə deyirəm ki, səs verənlərin böyük əksəriyyəti deyəcək ki, o fonda ümumiyyətlə vəsait qalmayıb demək olar ki. Yəni, insanlarda inam
yoxdur. İnsanlar hətta o fond inanırlar ki, o fondda nə hansısa bir vəsait olsun. Və yeri gəlmiş ki, Azərbaycan hakimiyyətinin o fondu bu qədər belə simicliklə xərcləməsi, bu ağır vəziyyətdə də o fondun ağzını açmaması doğrudan da ciddi insanlarda tərəddüdlər yaranır ki, bəlkə elə doğrudan da o fondda artıq heç nə qalmayıb. Yəni, yaxşı, biz bilirik ki, likvid vəsaitlər demək olar ki, orada yoxdur, amma olmalı da orada, yəni aktivlər var, səhmlər var, nə bilim, əmlak var və s. Bu baxımdan yəni insanlarda onunla bağlı da çox ciddi narahatlıqlar var. Təşəkkürəm. Mən əlavə eləmək istəyirdim ki, bu Dünya Bankıdır, Beynəlxalq Valyuta Fondudur. Onlar hökumətləri, demək, gəlir qruplarına görə təsnif edirlər, ayrı-ayrı dövlətləri və onlarda deyək ki, aşağı gəlirli ölkələr var, eyni zamanda orta gəlirdən aşağı olan ölkələr var, bir də orta gəlirdən yuxarı olan ölkələr, bir də yüksək gəlirli ölkələr var. Və bu layihələr, bu deyək ki, dəstək köməkləri, aşağı dəstək proqramları, aşağı gəlirli ölkələr üçündür. Və Dünya Bankının təsnifatına görə, əgər adam başına ümumdaxili məhsul 1026 dollardan azdırsa, onda həmin ölkələr aşağı gəlirli ölkələr qrupuna daxil olur. 1026 dollarla 3995 dollar arasındadırsa, onda həmin ölkələr orta gəlirdən aşağı olan ölkələr qrupuna daxil olur və 3996'dan 12375'ə qədərdirsə, onda orta gəlirlərdən yuxarı olan ölkələr qrupudur. Nəhayət 12375'dən yuxarı olanlar da yüksək gəlirli olanlar üçündür. Və bu Beynəlxalq Valyuta Fondunun da elan elədiyi aşağı gəlirlər üçündür. Azərbaycan orta gəlirlərdən aşağı olanların qrupundadır. Yəni ki, 1026, üzr istəyirəm, orta gəlirlərdən yuxarı olanların qrupundadır. 3996 ilə 12375-in arasındadır. Ona görə Azərbaycana heç bir güzəşli kredit verilməyəcək və Azərbaycana verilən kreditin də faizi də yüksək olacaq. Ona görə mənə elə gəlir ki, Azərbaycan bu ərəfədə heç bu məsələlərlə bağlı yəqin ki, nə Dünya Bankı ilə, yəni də ki, Beynəlxalq Valyuta Fonduna müraciət eləməyəcək. Heç müraciət eləməyin mənası da yoxdur. Çünki o dediyim 1 trilyon Azərbaycan kimi ölkələr üçün deyil, o aşağı gəlirli ölkələr qrupunda olan dövlətlərin indiki halda deyək ki, dəstək proqramına Beynəlxalq Valyuta Fondunun və yaxud da Dünya Bankının yardımı ola bilər. Bəs cəmaat acıdırsa, acından qırılırsa, biz onun günahı nədir? Hardan kömək, hardan yardım almalı? Yox, indiki halda təbii ki, Azərbaycanda əgər birinci rübün nəticələrinə görə deyirlər ki, dövlət büdcəsində 2,5 milyard manat profisit varsa, profisit odur ki, artıq vəsait var, xərcləməyə yer tapırlar. Söhbət bu dəqiqə maliyyə məsələsi deyil. Söhbət ümumiyyətlə bu hakimiyyətin mövcud olan maliyyə resurslarını əhali arasında, biznes arasında bölüşdürmək istəyinin nə dərəcədə deyək ki, çox olduğundan ibarətdir. Yəni ki, bu günləri onların belə bir istəyi yoxdur, belə bir marağı yoxdur. Çünki hesab edirlər ki, o vəsaitləri deyək ki, ayrı-ayrı adamlara verməklə və yaxud da biznesə verməklə bir növ başqaları arasında paylaşdırmaqla bu prosesi idarə eləmək çətin olacaq və indiki dövrdə mən elə gəlir ki, yanaşma budur ki, əhali özünün resursları, biznes özünün resursları hesabına vəziyyətdən çıxsın və mən düşünürəm ki, onlar da çox gözəl başa düşürlər ki, hələ başlanmışdayıq və bundan sonraki dövrdə isə daha çox resurs tələb olunacaq və ən az istəyirlər ki, indiki mərhələdə ən az maliyyə resursları ilə vəziyyətdən çıxsınlar. Ona görə də, məsələn, işsizlərin hamısını əhatə eləmirlər, ona görə də işsizlərə verilən müavinat 190 manat yaşayış minimum dəyərini minimal səviyyədə özündə əks elətdirir. Ona görə də biznesə böyük dəstək proqramları həyata keçirilmir. Muzda işləyənlərin cəmisi 40%-ni əhatə eləyiblər. Kiçik biznesin 30%-ni əhatə eləyirlər bu dövlət dəstək proqramları ilə. Hamısında çalışıblar ki, məhdudiyyət qoysunlar ki, az adama vəsait versinlər. Və burada bir məntiq də var. Mən dəfələrlə demişəm, bir daha da təkrar edirəm. Bilirsiniz, indiki hakimiyyət bu vəsaitlərə özünün şəxsi vəsaitləri kimi baxır. Özünün elə bil ki, özünə məxsus olan xüsusi vəsaitləri kimi baxır. Yəni, hesab edir ki, dövlət neft fondundakı pul bunun puludur, bunun xalqa dəxli yoxdur. Büdcədəki pul bunun puludur, bunun xalqa dəxli yoxdur. Və indiki halda hələ biz sevinməliyik ki, koronavirusla mübarizə fonduna belə deyək ki, İctimai Şuranı təyin elədilər və onu bir növ xalqa yönətdilər ki, xalq nə istəyirsə, nə qədər imkan varsa yalnız o fonddan vəsait götürə biləcək. Başqa fondları hələ ki, xalqın üzünü açmaq və onun vəsaitlərini xalqa yardım və yaxud da biznesə dəstək proqramlarına yönətmək fikirləri yoxdur. Mənim gözləntim budur. Digər bir tərəfdən də indi biz dövlət neft fondunun vəsaitlərini bildik ki, bunlar nağd vəsaitlər deyil. Bunlar haradasa deyək ki, ambarlarda, kassalarda, xəzinələrdə saxlanılan
valyuta vəsaitləri deyil. Bu vəsaitləri çevirmək lazımdır, həmin o nağdi vəsaitlərə, pula çevirmək lazımdır. Və bunu eləmək də o qədər də asan deyil. Çünki indiki halda maliyyə bazarlarında, səhm bazarlarında bütün aksiyalar dəyərini itiribdir. Və təsəvvür edin ki, biz o aksiyalarımızı satmaqla da böyük itkiyə gedəcəyik. Əldə etdiyimiz gəlirləri yönətməklə də bu istiqamətə, bunların düşüncəsinə görə deyirəm ki, o da bir itkiyə gedəcək. O halda istəmirlər. İstəyirlər ki, rəqəm də olsa, bunlar sabahları istifadə edəsinlər, desinlər ki, ne fondu, naqdivləri, tutaq ki, 43 milyard idi. İndi yəqin bugünlərdə birinci rübün nəticələrini açıqlayacaqlar. Aprelin birinə olan məlumata biz nəzər salasaq, görəcəyik ki, neft fondunun vəsaitləri çox güman ki, 40 milyarddan da aşağı düşəcək və yaxud da o ətrafda olacaq. Çünki belə gedişlə onsuz da dünya bazarında baş verən o aksiyaların dəyərdən düşməsi neft fondunun naqdivlərini də azaldacaq və onun valyut bizim beynəlxalq valyut ehtiyatlarımızın da səviyyəsi aşağı düşəcək. Dibə nə qədər qalıb? Bu il onsuz da bizim üçün ağır ildir və bu il bu vəsaitlərin cəlb edilməsi və istifadə edilməsi hamısı mümkün deyil. Çünki vəsaitlərin bəziləri, mən sizə deyim ki, 3 ilə qədər, bəziləri 5 ilə qədər, bəziləri də 5 ildən çox olan kontraktlarla idarə etməyə verilibdir və istənilən halda istənilən kontraktın pozulması həm də Azərbaycan hökumətinin cərimə verməsi deməkdir, vəsaitinin bir hissəsini itirməsi deməkdir. İndiki halda mən hesab eləmirəm ki, Azərbaycan bütün vəsaitlərini neft fondunun aktivləri olaraq geri çəkəcək, bu istiqamətə yönəldəcək və bu il onsuz da ağır bir ildir. Baxır, bilirsiniz, bu pandemiya nə qədər çəkəcək, iqtisadiyyat nə zaman bərpa olunacaq, nə zaman yollar açılacaq, kommunikasiyalar formalaşacaq, onun müddətindən çox şey asılıdır. Hal-hazırda biz elə bir ki, bir qaranlıq tunelə girmişik və biz bilirik ki, bu qaranlıq tunelin, yəni mən dünya olaraq deyirəm, hələ tək Azərbaycan üçün demirəm, bilirik ki, bu qaranlıq tunelin sonunda bir işıq var. Amma o işığa çatmaq üçün nə qədər məsafə qət eləməliyik, bunu çox adam bilmir. Və biz onsuz da o tunelin əvvəlindəyik, bəziləri gəlib ortasına çatıbdır, bəziləri axırına çatıbdır. Amma Azərbaycan olaraq hələ bizim gedəcəyimiz yol çoxdur və biz ilkin mərhələdəyik və mən bunu dünən də başqa bir formada çatdırdım. Ona görə bizi il ərzində ciddi çətinliklər və sınaqlar gözləyir və mən istəməzdim ki, Azərbaycanın valyuta ehtiyatları tükənsin, Azərbaycanın beynəlxalq rezervləri xərclənsin və mən çox istəyərdim ki, həqiqətən Azərbaycan özü özünü tənzimləyən dayanıqlı, davamlı bir iqtisadiyyatı olsun. Bunun üzərində qurmaq lazımdır bütün siyasəti və bu siyasətə də əsas aparıcısı, yenə deyirəm ki, insanlar olmalıdır, biznes olmalıdır. Biz bu günləri biznesi və insanları ayaqda saxlamasaq, sabah Azərbaycan iqtisadiyyatını böhrandan çıxartmaqda çətinlik çəkəcəyik. Hakimiyyətin strategiyası səhvdir. Hakimiyyət bugün kömək eləməlidir ki, sabahları o adamlar da iqtisadiyyatı qaldırsın. Əgər hakimiyyət bugünləri nə biznesə, nə insana kömək eləməyəcəksə, sabahları adamlar o iqtisadiyyatı qaldıra bilməyəcək. Bizdə tənəzzül daha dərin olacaq, daha davamlı olacaq, daha uzun müddət çəkəcək və daha çox xərc aparacaq o tənəzzül. Görsənən budur hakimiyyətin yanaşmasında, çünki hakimiyyət lazımi səviyyədə insanlara, yəni ehtiyacı olanlardan söhbət gedir və eyni zamanda biznesə onların da ehtiyacı olanlar qrupuna düşməsi, fəaliyyətlərini dayandırması və məhdudlaşdırması ilə əlaqədərdir. Dəstək göstərmir. Ona görə mənim gözləntilərim odur ki, böhran Azərbaycanda daha dərin, daha uzun və əhatəli olacaq və bu il biz bu böhranın xərclərini çəkməyə, onun əziyyətlərini yaşamağa məhkum olacaq il ərzində. Mən il ərzində bayaq dediyim o tunelin işığını görmürəm və hesab edirəm ki, ilin sonuna kimi hələ bu qaranlıqda biz gedəcəyik. Bəlkə gənəl ilə orada bir işıq görsəndir, biz də çıxdıq gördük ki, nə var ölkədə və gələcək nətər görsənir.